Əzizlərim, bugün mən vişnə mürəbbəsi pişirəsiyəm. 3 kilo mürəbbə pişirim. Sonra da qalanı kompot eləyəsiyəm. Bir belə bəhli yığmışıq, gətirmişəm. Allah qoysa hazırlayıb pişirəsiyəm. Bu da mürəbbə çıxdı. Kompot mürəbbə bağlayasıyam. Bir qazanım 8 banka tutur. 8 dənə banka yığıram. Hərəsinin üstünə də bir stəkan belə yarım çox doldur. Bir stəkan pişik tökürəm. Elə dolduruyorum. Sonra da üstüne kaynar su döküp kaynadıram. Qəşəng. Olur kompot. Çok tatlı, lezzetli kompot olur. Ağ bəhlidə kompot edirəm. Heç əvvəl eləməmişəm. Uşaqlar dedi ki, bu gözəl olur. Ağ bəhlidə kompot edirəm. Baxın görək nə var, nasıldır. İnşallah. İris yumuşam bankalarımı qəşəng yığıram. Sonra da qaynar su tökürəm üstünə. İçinə götürürəm. Hazırlayıram. Belə bağlayıram. Sonra da üstün qəşəng bununla da örtür ki isti qalsın qəşəng. Onda qəşəng pişirir. İndi mən 100 dənə 200 dənə kompot bağlayıram. İndi isə bəhli mürəbbəni qoyuram. Yəni vişnə mürəbbəni. Biz bəhli deyirik. Ala bəhli. Bizi tərəflərdə ala bəhli deyirik. Buna da bir belə su tökürəm, pisuğunu da tökmüşəm içinə, pisuğu qoyub saxlamışdım. Pişsin inşallah çəkib göstərir. Pişinə görəkdən artıq hazır olur.
çok ışıklı ve güzel. Bağlayıp kurtarmışam. İndi də nəvələrimə döşəməli aş pişirmişəm. Onu da çəkib Allah qoysa biraz yiyim uşaqlarım. Aşlarım, kanalıma abunə olub like atmağı unutmayın.